Salam əziz izləyicilər. Kənan Hüseynovun təqdimatında TV1 xəbər izləyirsiniz. Prezident İlham Əliyev yerli televiziya kanallarının müsahibəsi zamanı son illərdə 16 min şəhid ailəsinə və müharibə əlillinə, onların ailələrinə dövlət tərəfindən mənzillər verilib. Burada da Azərbaycan qədər bu sahəyə diqqət yetirən ikinci ölkə yoxdur deyə bildirib. Qeyd edək ki, dövlətimizin başçısının tapşırığı əsasında həmin proqram möhtəşəm zəfər əldə etdiyimiz Vətən müharibəsindən sonra 5 dəfə genişləndirilib. Azərbaycan Respublikasının birinci vitse-prezidenti Mehriban Əliyeva Milad bayramı ilə bağlı rəsmi sosial şəbəkə səhifələrində paylaşım edib. Paylaşımda deyilir: Milad bayramı günündə edilən bütün dua və diləklərlə həmrəy olduğumu bildirir, uca Tanrıdan hər kəsə can sağlığı, dünyamıza əmin-amanlıq diləyirəm. Çinin Milli Xəbər Agentliyi Sinxuanın Azərbaycan Prezidenti İlham Əliyevin yerli televiziya kanallarına müsahibəsi zamanı Azərbaycan-Çin münasibətlərinə dair fikirləri haqqında xəbərləri Çin mediasında geniş yayılıb. Azərbaycan Prezidenti Çinlə hərtərəfli strateji tərəfdaşlığı yüksək qiymətləndirir adlı Çin və İngilis dilində hazırlanan xəbərdə dövlətimizin başçısının iki ölkə arasında hərtərəfli strateji tərəfdaşlıq münasibətlərinin qurulmasını böyük uğur kimi dəyərləndirdiyi qeyd olunub. Bakı-Ağşəhər yol infrastrukturunun yenidən qurulması layihəsi çərçivəsində 8 noyabr prospekti üzərindən Bakı-Ağşəhər layihəsinin Fəvvarələr Meydanı Parkını və Ağşəhər bulvarını birləşdirən metal konstruksiyalı, müasir arxitekturaya malik yerüstü piyadə körpüsü inşa edilib. Bakı-Ağşəhər yol infrastrukturunun yenidən qurulması layihəsi çərçivəsində 8 noyabr prospekti üzərindən Bakı-Ağşəhər layihəsinin Fəvvarələr Meydanı Parkını və Ağşəhər bulvarını birləşdirən metal konstruksiyalı, müasir arxitekturaya malik yerüstü piyada körpüsü inşa edilir. Uzunluğu 234 metr, eni isə 7-13 metr arası dəyişən piyada körpüsü bir aşırımlı olmaqla layihələndirilib. Piyada körpüsü metal tir aşırım qurğusundan ibarətdir və bir ədəd pilon dayaqdan vantlar vasitəsilə asılıb. Körpünün inşası Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinin sifarişi əsasında keyfiyyətli tikinti və dizayn materiallarından istifadə olunaraq icra edilib. Verilən unikal dizayn özündə piyada təhlükəsizliyi, cazibədar işıqlandırma, rahat hərəkət üçün geniş məkan və cəlb edən atmosferi birləşdirir. Dizaynda işlənmiş landşaft isə piyada hərəkətini gözəl bir gəzinti edir. Bu səbəbdən körpü Bakı-Ağşəhərdə piyadaların rahatlığının təmin edilməsində mühüm rol oynayacaq. Piyadalar körpü vasitəsilə Zaman meydanına, Fəvvarələr meydanından isə Ağşəhər bulvarına rahat gedə biləcəklər. Körpüdə quraşdırılan eskalator və liftlər isə gələcəkdə metronun yeni Ağşəhər stansiyasına keçidi təmin edəcək. Bütün bunlar körpünü Bakı sakinlərinin və turistlərin sevimli məkanına çevirəcək. Bakı şəhərində mobilliyin inkişaf etdirilməsi, nəqliyyat infrastrukturunun təkmilləşdirilməsi, bütün hərəkət iştirakçılarının rahatlığı və təhlükəsizliyin təmin olunması məqsədi ilə daha bir layihə icra edilib. Biləcəri qəsəbəsinin Rəşid İsmailov və Yahya Hüseynov küçələrinin kəsişməsində yol hərəkəti yenidən təşkil olunub. Artıq sözü gedən yol kəsişməsində hərəkət işıqforla nizamlanır. Yahya Hüseynov küçəsindən və yaxınlığındakı yaşayış kompleksindən hərəkət edən nəqliyyat vasitələri yol ötürücüsünün altında yerləşən geriyə dönmə yerindən istifadə etməklə paytaxt istiqamətində hərəkət edə bilirlər. Layihəyə uyğun olaraq ərazidə təhlükəsizlik adacıqları tikilərək hərəkət kanallaşdırılıb, kəsişmənin hüdudları boyunca piyadaların rahat və təhlükəsiz hərəkəti üçün nizamlanan piyada keçidləri təşkil olunub. Eyni zamanda avtobus dayanacaq məntəqələrinin yeri optimallaşdırılıb, yeni yol nişanları quraşdırılıb, nişanlanma xəttləri təşkil edilib. Əvvəl şəhərə gedərkən məcburən ekoloji postu yaxırdalan kruqundan istifadə edirdik. İndi daha rahat təbii ki. Çox razıyıq. Çox çətin idi. İndi Allah köməkləri olsun. Bu şərait yaradıblar, sağ olsunlar.
Əvvəl çətinliyimiz yolun o tərəfinə keçə bilmirdik. Ora getmək üçün biz məcbur idik ki, Xırdalan qurğunundan dairəsində hərəkət eləyək. Plus da ki, burada bir problem yaşayırdıq. Amma hal-hazırda hər şey əladır, çox gözəldir. Çox sağ olun. Və buradan rahat şəkildə öz yolumuza qoşularaq həm işimizə gedə bilirik, həm işimizin dalınca rahat gedirik, həm də yoldakı sıxlıq azalır da. Yəni yol üçün yox. Necə çıxıb gedib dönürdünüz? Əvvəl biz qoşulurduq, Xırdalan tərəfə gedirdik, Sulutəpənin qurğundan fırlanırdıq belə. Bu da təbii ki, biz burada görün nə qədər ailə var. Hamısı yola qoşulduğu üçün yolda tıxac artırdı da. Yəni maşınlar daha çox olurdu. Və evinə gedən insanlar da daha gec gedib çatırdı. İndi hal-hazırda isə biz rahat buradan döndüyümüz üçün həm yola qoşulmuruq, həm yol daha boş olur. Biz də rahat işimizin dalınca gedirik. Qeyd edək ki, layihənin icrasından əvvəl Yəhya Hüseynov küçəsindən, eləcə də yaxınlıqda yerləşən yaşayış kompleksindən paytaxt istiqamətində getmək istəyən sürücülər Bakı-Sumqayıt şosesindən istifadə etməklə ekologiya postunun yaxınlığında yerləşən yol qovşağından geriyə dönərək hərəkət etmək məcburiyyətində qalırdılar. Bu da 3 kilometrdən çox izafi nəqliyyat yürüyüşünə, səyahət müddətinin artmasına və yol qovşağının əlavə yüklənməsinə gətirib çıxarırdı. Bununla yanaşı keçişmədə piyada və yol hərəkətinin təhlükəsizliyi arzu olunan səviyyədə deyildi. Görülən tədbirlər şəhər nəqliyyat sisteminin funksionallığını artırmaqla yanaşı, təhlükəsizlik, rahatlıq və davamlı hərəkət prinsiplərinə uyğun müasir yol mühitinin formalaşdırılmasına xidmət edir. Muğanlı İsmayıllı yolunda ölümlə nəticələnən yol qəzası baş verib. Hadisə axşam saatlarında avtomobil yolunun Ağsu rayonunun Qırlar kənd ərazisindən keçən hissəsində qeydə alınıb. İlkin məlumata görə hərəkətdə olan minik avtomobili yoldan çıxaraq aşıb. Qəza nəticəsində bir qadın hadisə yerində ölüb. Xəsarət alan şəxslər təcili tibbi yardım avtomobili ilə xəstəxanaya çatdırılıb. Faktla bağlı araşdırma aparılır. İndi isə dünyada baş verənlərlə tanış olaq. Tayvan radarlardan itən F-16 qırıcısının pilotunu axtarır. Gecə saatlarda təyyarə təlim uçuşu həyata keçirən bir qrup döyüş təyyarəsindən ayrılıb. Yanvarın 7-sində səhər saatlarında Hərbi Hava Qüvvələrinin yaydığı məlumata görə kapitan Sin təyyarə radarlarından itməzdən əvvəl katapult etmək niyyəti barədə siqnal ötürə bilib, lakin onun sonraki taleyi barədə heç bir məlumat yoxdur. Suriyada qarşıdurma dövlət qurumları bağlandı. Bildirilib ki, şəhərdə Hələb hava limanının fəaliyyəti müvəqqəti dayandırılıb, dövlət qurumları və təhsil müəssisələri bağlanıb, kütləvi toplaşmalara qadağa qoyulub. İranda etirazçılar marketi yağmalayıb, bir polis həlak olub. Qeyd edək ki, İranda inflyasiya və milli valyutanın dollara nisbətdə rekord həddə kəskin ucuzlaşması nəticəsində son 3 ildə ən böyük etiraz aksiyaları keçirilir. Aksiyalar 27 vilayətdə, ən azı 92 şəhər əhatə edib, ümumilikdə təxminən 285 etiraz ocağı qeyd alınıb. Filippin sahillərində 6.4 bal gücündə zəlzələ qeydə alınıb. Bu barədə Amerika Birləşmiş Ştatları Geoloji Xidməti məlumat yayıb. Məlumata görə zəlzələnin epicentri Santiago şəhərindən 27 kilometr şərqdə, əhalisi təxminən 150 min nəfər olan ərazidə yerləşib. Yeraltı təkanların ocağı 58 kilometr dərinlikdə olub. Tələfat və ya dağıntı barədə məlumat verilməyib. Tsunami təhlükəsi elan edilməyib. Venezuelada həlak olanların xatirəsinə 7 günlük matəm elan edilib. Bu barədə Venezuelanın müvəqqəti prezidenti Delcy Rodriguez VTV telekanalında çıxışı zamanı məlumat verib. Venezuelanı və prezident Nicolas Maduronu müdafiə edərkən həyatlarını qurban verən gənc kişi və qadınların xatirəsinə 7 günlük matəm elan etmək qərarına gəldim deyə o bildirib. Qeyd edək ki, Kuba hökuməti daha əvvəl Amerika Birləşmiş Ştatlarının keçirdiyi əməliyyat zamanı 32 Kubalı zabitin həlak olduğunu da açıqlamışdı. Yanvarın 7-sində pravoslavlar xristianlığın əsas bayramlarından biri olan İsa Məsihin Mövludu gününü qeyd ediblər. Yanvarın 7-sində pravoslavlar xristianlığın əsas bayramlarından biri olan İsa Məsihin Mövludu gününü qeyd edirlər. Böyük bayram yanvarın 6-sında müqəddəs axşamdan başlayır. Pravoslavlar üçün bu 40 günlük orucun son günü və İsa Məsih Mövludu gününün qeyd olunmasına gücləndirilmiş hazırlıq vaxtıdır. Yanvarın 6-sından 7-sinə keçən gecə Azərbaycanın bütün pravoslav kilsələrində təntənəli ibadətlər keçirilib. Qazax rayonu Xanlıqlar kəndi ərazisində yanacaq daşıyan avtomobildə yanğın baş verib.
Məlumatla əlaqədar dərhal əraziyə Fövqəladə Hallar Nazirliyinin Dövlət Yanğından Mühafizə Xidmətinin Qazax rayon yanğından mühafizə hissəsinin qüvvələri cəlb olunub. Baş vermiş yanğın Fövqəladə Hallar Nazirliyinin qüvvələri tərəfindən ətrafa yayılmasına imkan verilmədən qısa müddətdə tam söndürülüb. Yaxınlıqdakı yanacaq kənləri yanğından mühafizə olunub. Yanğın nəticəsində yanacaq daşıyan MAN markalı avtomobilin yanar konstruksiyaları yanıb, bir nəfər həyatını itirib. Ölən şəxsin neft baza sahəsində süzücü tökücü vəzifəsində işləyən Qazax şəhər sakini 1994-cü il təvəllüdlü Şəmil İbrahimov olduğu bildirilir. Məlumata görə o yanaraq ölüb. Faktla bağlı Qazax rayon prokurorluğunda araşdırma gedir. Ölkə ərazisində müşahidə olunan dumanlı hava şəraiti davam edəcək. Milli Hidrometeorologiya Xidmətinin məlumatına görə ölkə ərazisində müşahidə olunan dumanlı hava şəraitinin davam edəcəyi, o cümlədən Xəzər dənizinin Bakı şəhəri və Abşeron rayonu istiqamətlərində dənizdə görünüş məsafəsinin 50-500 metr təşkil edəcəyi proqnozlaşdırılır. Qeyd olunanları nəzərə alaraq Fövqəladə Hallar Nazirliyi kiçik həcmli gəmi istifadəçilərinə müraciət edərək təhlükəsizliyin təmin edilməsi məqsədi ilə dumanlı hava şəraitində kiçik həcmli gəmilərin istismarının qadağan olduğunu xatırladır. Unutmayın, qaydalara biganəlik həyatımıza təhlükədir. İndi isə sabaha olan hava haqqında məlumatla tanış olaq. Milli Hidrometeorologiya Xidmətinin məlumatına əsasən Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişkən buludlu olacağı, arabir tutulacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Gecə və səhər bəzi yerlərdə arabir duman olacaq. Şimal-qərb küləyi səhər mülayim cənub-qərb küləyi ilə əvəz olunacaq. Havanın temperaturu gecə 2-4, gündüz isə 8-12 dərəcə isti olacaq. Atmosfer təzyiqi normadan yüksək 765 mm civə sütunundan 761 mm civə sütununa enəcək. Nisbi rütubət gecə 80-90%, gündüz isə 65-70% təşkil edəcək. Bugünə çatdıracaqlarımız bu qədər. Sağ olun.